Salam Mələkə, mən Qazax rayonundan Hüseynzadə Xacıxanımdır. Mənim müraciətim prezidentimiz İlham Əliyevdir. Mənim müraciətim İlham Əliyev sizədir. Mən neçə dəfələrlə sizə telegrama vurduq, neçə dəfələrlə məktublar göndərdik, neçə dəfələrlə prezident aparatına gedildi. Amma bir şeyə baxılmadı. Mənim yoldaşımı məmurlar, Qazağın məmurları həbs eləyiblər. Sənan mənim yoldaşımdan əlini çəkmir. Sənan deyir ki, Hüseynzadə Mircəfər cəzasını çəkməlidir. Nəyə görə? Ay Sənan, sənin oğlun nə hoqqadan çıxıb, Vilayət Eyvazov sənin oğlunu işdən çıxardıb, Mircəfər nə qarsın ona? Mircəfər eləməyib ki, sənin oğlunu ki, ged bu başını bəliyə sox günən, sonra da gəl, Mircəfərdən sən yapışqına. Sənin öz düşmənin var. Öz düşməninə sənin gücün çatmır. Sən özün yaxşı bilirsən kimdir o. Mən deyirəm, yəni yaxşı bilirsən kimi deyirəm. Sənin gücün ona çatmır. Ona söz deməyə gücün çatmır. Gəlirsən, sən Mircəfərə gücün çatır. Sən Mircəfərdən nə istəyirsən, ay Sənan? Prokuror Rauf müəllim, ikiniz dediniz ki, Mircəfərə şöbədə deyin görüm, Sənan, sən də Rauf da. Dediniz ki, deyin görün, mənim oğlumun videosunu kim göndərib də? Sənin oğlunun videosunu kim göndərəsir də? Ay Sənan, hə? Kim göndərəsir? Sənin oğlunun videosunu çəkib TikTok-a qoymuşdurlar. Sənin oğlunun videolarını TikTok-dan götürüb vermişdilər. Məlumatı da kim ötürmüşdürsə, sənin düşmənin də. Həmən o adama gücün çatsın. Sənin o adama gücün çatmır. Gəlirsən, sən Mircəfər Ərəfsin, deyirsən, cəzasını çəksin Mircəfər. Nəyə görə cəzasını çəksin Mircəfər? Sənin oğlunun qələtlərini qarışdırdığını Mircəfər çəkməlidir. Vilayət Eyvazov çıxardıb sənin oğlunu Mircəfər çəkməlidir sənin oğlunun cəzasını. Sən öz oğluna cəzanı verə bilmirsən, Mircəfərə niyə verirsən cəzanı? Prokuror, Rauf müəllim, məni aldatdın. Baş prokuror gəldi Qazağa qoymadınız görüşməyə. Nihat, Mavinin qatili dedi ki, məni hədələdi. Dedi, sən belə eləyirsən, mən də belə eləyəcəm. Mən dedin ki, sənin yoldaşına iş verəcəm. Nəyə görə iş verirsən? Günahsız yerə yatır mənim yoldaşım, şərriyivsiz. Nəyə görə verirsən? Ay prokuror, nəyə görə eləyirsiniz? Sən peşə məktəbin müdürünü, hər də onun işi gedir, qavaqcı müdür. Sən özün yaxşı bilirsən. Onu çağırdın, pulunu soydun. Nə qədər kartlar var idi, uşaqların kartı var idi də onda. Onu çağırdın, pulunu soydun. İndi sən çıxıbsan, şeydən danışırsan, ədalətdən danışırsınız. Siz nə hansı ədalətdən danışırsınız? İlham Əliyev, sənə müraciətimdir. Xahiş edirəm, bu işə baxın, məmurlar qoyubsınız Qazağa. Mənim yoldaşım Rani Cirabaşçına müraciət elədi, iş istədi. Bedi 5 evladımı saxlamağa, mənim iş vericin uşağımı saxlayayım. Vermədiyinə görə sizə müraciət elədi. Ona görə ya dəlxaniyə salırdı, ya həbsxaniyə saldı indi. 2 il bundan qabaq dəlxaniyə salmışdı, indi də həbsxaniyə salırdı. Nə istəyirsiniz? Nə istəyirsiniz bu Mircəfərdən? Əl çəkində xəstədir bu. Mircəfərdən nə istəyirsiniz? Mənim yoldaşım bir böyrəyi yoxdur. Ürəyinin qlapanı işləmir. Xəstədir, bundan əlinizi çəkin. Ay Sənan, ged oğluna cəzanı ver. Mircəfərə sən cəza verə bilməzsən. Prokuror, sən ged öz balalarına cəzanı ver, cinə, Rauf müəllim. Mənim yoldaşıma siz cəza verdirə bilməzsiniz. Qapalı məhkəmələr eləyirsiniz, bizə demirsiniz. Apellyasiya məhkəmələri olur, bizə bildirmirsiniz. Tez bazar məhkəməni eləyirsiniz, nədə iş verəsiniz. Mənim yoldaşıma niyə iş verirsiniz? Nəyə görə? 4 ay şeyini çəkdi, 3 ayda artırdınız. Apellyasiya məhkəməsi oldu, 1 ayını elədiniz. Nəyə görə? Nəyə görə eləyirsiniz bunu? Nəyə görə eləyirsiniz? Ay məmurlar, əl çəkin də. Prezidentimiz İlham Əliyev, həməşə deyirsən, mənə siqlan verin, veririk, amma baxılmır, baxılmır. Mənim uşağım acdır, mənim uşağımı sosial yardım ala bilmirəm, uşaq pulu verilmir. Mən nə qarmalıyam, mən dərdimi kimə deyim, yolu açın, mənim yoldaşımı da buraxın, biz Azərbaycandan imtina eləyirik, aləvicə uşaqlarımla qarşıq, imtina eləyib Azərbaycandan çıxıb getmək istəyirəm. Mən Ermənistanın prezidentindən kömək istəyirəm, mən Paşinyandan kömək istəyirəm, mənim yoldaşıma köməkli eləyin, xahiş edirəm köməkli eləyin, məmurlar mənim yoldaşımı cəzalandırırlar, rayonun məmurları mənim yoldaşımdan əl çəkmir, Sənan kimi, prokuror kimi adamlar əl çəkmir, məhkəmənin boynuna yıxırlar, məhkəməyə gedirəm, məhkəmə deyir ki, mən eləməmişəm deyir,
Get sən tutan sənandır, iş verəndə prokurordur, deyir. Raufdur. Get onlara deyir, mənim yanıma nəyə gəlibsən, deyir. Onlar mənə nə deyib, mən onu eləmişəm, deyir. Bəm yaxşı, mən dərdimi kimə deyim? Kimə deyim, ay prezidentimiz, ay İlham Əliyev, sizə deyirik dərdimizi. Bə siz baxmayandan sonra, bə mən vətəndaş, mən kimə deyim dərdimi? Ona görə üzümüzü tutub Ermənistandan kömək istəyirik də. Ona görə istəyirik də, yolları açın, çıxaq, gidək bir Azərbaycandan biz. Başımızı götürək, çıxaq, gidəyin biz Azərbaycandan. Bə biz kimə dərdimizi deyək? Siz baxmayandan sonra, bəs kimə deyək dərdimi? Bə sən həmişə deyirdin ki, mənə siqlan verin. Həmişə deyirdin mənə sosial şəbəkə ilə çatdırın sözünüzə. Məmurlar mənə çatdırmır, icra başçıları demir, ondan sonra rəislər demir, prokurorlar demir heç nəyə. Bə yaxşı çatdırırıq, amma baxmırsınız axı. Baxmırıq. Neçə dəfələrlə biz prezident aparatına gəlmişik? Neçə dəfələrlə biz məktublar, teleqramalar vermişik? Hanı və nəticəsi hanı? Çıxıb danışanda da şərliyisiz, deyirlər ki, çıxdı danışdı, müraciət elədi vətəndaş, ya həbsə salın, ya dəlxanaya salın. Ya narkotiklə üstünə qoyun ki, narkotik satdı. Ha, belə zülüm olarmı? Bə biz dərdimizi kimə deyək? Kim eşitsin bizim dərdimizi? Mən 5 evladımı saxlaya bilmirəm, 5 evladım acdır. Atalarım həbs eləyiblər, uşaqlarım acdır, sosial yardım da ala bilmirəm. Nə heç yerdən gəlinim yox, bir şeyim yoxdur mənim. Uşaq pul da verilmir. Ay, başına dönüm, uşaq pul da verilmir ki, biz uşaqlarımıza çörək yedizdirək. Və biz nə araq, dərdimizi kimə deyək biz? Və kimə deyək? Çıxıb danışanda da gəlirsiniz, hədəliyirsiniz. Məmurlar hədəliyir bizə. Və danışmayaq kimə deyək dərdimizə? Ya yola açın, çıxaq, gidəyin bir Azərbaycana. Biz bir Azərbaycana bu vətəndaşlıq imtina edirik biz buradan. Yaşamaq istəmirik Azərbaycanda.